Birinci Dünya Müharibəsində qarşı-qarşıya savaşan Alman imperatoru, Rus çarı və İngiltərə kralının əmi oğlu olduğunu bilirdinizmi? Demək, Birinci Dünya Müharibəsində qarşı cəbhələrdə savaşan 3 böyük lider, İngiltərə kralı 5-ci George, Alman imperatoru 2-ci Wilhelm və Rus çarı 2-ci Nikolay əslində birinci dərəcəli əmioğlu idilər. Bu qohumluq Avropada kraliyyət ailələrinin böyük nənəsi sayılan Kraliça Viktoriyadan gəlirdi. Üçü də ya Kraliça Viktoriyanın nəvəsi, ya da yaxın qohumları idi. Qohumluq əlaqələrinə baxmayaraq, ölkələrinin xarici siyasəti və imperialist məqsədləri onları qarşı-qarşıya gətirərək dünya tarixinin ən dağıdıcı müharibələrindən biri olan Birinci Dünya Müharibəsinin başlanmasına səbəb oldu.